Bakı şəhər məktəbləri arasında Dünya Kosmonavtika gününə həsr olunmuş Gələcəyin Mühəndisi adlı müsabiqə keçirilib. Layihənin əsas məqsədi şagirdlərin astronomiya və astrofizika biliklərinin genişləndirilməsi, kosmik mühəndisliyin təbliği, ictimai diqqətin bu sahəyə cəlb edilməsidir. Məktəblilər TUSI Bon Planetariumda astroloji filmlər izləyib və onların əsasında maketlər hazırlayıblar. Astrofiziklər, mühəndislər və mütəxəssislərdən ibarət müsiflər heyəti şagirdlərin əl işlərini qiymətləndiriblər. 12 aprel bütün dünyada Ümumdünya Kosmonavtika günü kimi qəbul olunur. Bütün ölkələrdə çoxlu sayda tədbirlər keçirilir. Bu illəri də bu tədbirlərin sayı təxminən 500-dən artıq tədbir rəsmi qeydiyyatdan keçmişdir. Azərbaycanda da bildiyiniz kimi bu tədbirləri hər il olduğu kimi biz də planetariumda qeyd edirik. Qaliblərə diplom, pul mükafatı və hədiyələr təqdim olunub. Digər iştirakçılar isə sertifikat və hədiyələrlə mükafatlandırılıblar. Sevinirəm, çünki bir həftəyə ərsəyə gətirdiyim cihazın təqdimatı oldu və bu təqdimata mən birinci yer tutduğumu bilindi. Yəni, mən bunun üstündə əziyyət çəkmişdim, əziyyətin bəhrəsini gördüm. Qeyd edək ki, Gələcəyin Mühəndisi müsabiqəsi Bakı Şəhər Ümümtəhsil müəssisələrinin 5-8 və 9-11-ci sinif şagirdləri arasında 2 yaş qrupu üzrə keçirilib. Müsabiqədə 24 məktəbdən 63 iştirakçı hazırladıqları 54 maket ilə çıxış ediblər. Nərmin Bəhruzi, Rüfət Əliyev, Lider TV.